İstənilən arada, istənilən sülh anlaşması, bax bu vəziyyətdə Ukrayna üçün uduş deyil. Torpaq itirəcək. Torpaqdan əlavə biziz o məşhur filmdəki kimi papağını da istəyəcəklər axırda. Belə çıxmasın. Həm torpağını istəyirlər. Həm deyirlər sən bu qədər ordu saxlamalısan. Həm deyirlər sən falan bloka. Bu nədir yaxşı? Bu müstəqil ölkədir ya yox, adama deyirlər. Biziz sabahları bu o qədər kövrək bir şərtlərdir ki, sabah deyək ki, Ukraynada hər hansısa bir deyək ki, başqa bir seçkilər olsa Sevinç xanım. Bu istənə müdaxilə açıq bir şərtlərdir bunlar. Bunun garantiyasını kim verəcək? Vaxtı ilə, özü kim verir? Rusiya. Vaxtı ilə axı Ukraynanın nüvə silahından imtina olunmasına da garantiyasını Rusiya vermişdi. Bəs nə oldu sonunda? Hanı bəs bu garantiya dövlətləri? Göz yumdular, bax o qərbin mən o şeyin deyirəm, Rusiya. Kırımda da əgər vaxtında qərb bugünkü kimi Ukraynaya dəstək verəcək, bəlkə də Kırım da getməzdi. Burada Ukraynanın daxili biraz qarışıqlığının da böyük rolu oldu. Yəni, yenə deyirəm sizə, bu, biziz ortada qəribi bir vəziyyət yaranır. Hamı Ukraynadan nəyisə güzək tələb edir sanki. Amma bu insanlar həmi qurban verirlər. Ortada rahat, mən sizsiz, müharibənin bizdə necə itkilər sonra açıqlandı. Bu, hamısı açıqlanacaq. Və sizə bir şey deyim, ortaya çox dəhşətli rəqəmlər çıxacaq. Çox dəhşətli bir rəqəmlər. Yəni, Ukraynanın dövlət olaraq, Ukrayna dönüb olacaq uzaqbaşı Makedoniya kimi bir şey. Avropada belə bir dövlət var, elə belə, yəni dövlətdir də, mən də razıyam, müstəqildir və s. Amma dövlətdir, yəni, amma garantiya kim verir? Rusiya. Rusiyanın garantiyasına kim inanar? Heç kim. Ona görə yenə deyirəm, xüsusilə Putinin garantiyasına heç kim inanmayacaq.